Salam. Bugün Ritkalenkadan 11. dersi geçirik. У меня есть все. Benim her şeyim var. Birinci səhifə. Новые слова, yeni sözlər. Белый, ağ. Черный, qara. Серый, boz. Красный, qırmızı. Зеленый, yaşıl. Синий, göy. Голубой, mavi. Желтый, sarı. Коричневый, qəhvəyi. Оранжевый, narıncı. Розовый, çəhrayı. Фиолетовый, bənövşəyi. Умный, ağıllı. Глупый, axmaq. Цвет, rəng. Цвета, rənglər. Karandaş, qələm. Ruçka, qələm. Teatr, dəyişmir. Novost, novosti. Yeni xəbər, yeni xəbərlər. Снег, qar. Жизнь, həyat. Xarakter, xasiyyət. Поэтому, buna görə. Слишком, çox, həddən artıq. Все, hamı. Все, hər şey. Рисовать, şəkil çəkmək, qələmlə şəkil çəkmək. Pravda, doğru. Keçdik диалог 1. Birinci dialoq. Здравствуйте, у вас есть карандаши? Salam, sizdə qələmlər var? Конечно, у нас есть карандаши и ручки. Əlbəttə, bizdə rəngli qələmlər və qələm var, sadə qələm. Какие карандаши вы хотите? Siz hansı qələmlər istəyirsiniz? Я хочу красный и синий карандаш. Mən qırmızı və göy qələm istəyirəm. У нас есть только желтые и зеленые карандаши. Bizim ancaq sarı və yaşıl qələmlərimiz var. Извините, bağışlayın. Ничего, до свидания. Heç nə olmaz. Hələlik. Диалог номер 2. İkinci dialoq. Лиза, какой твой любимый цвет? Лиза, sənin sevimli rəngin hansıdır? Mой любимый цвет синий. Mənim sevimli rəngim göy rəngdir. Я живу на Мальте и очень люблю море. Mən Maltada yaşayıram və dənizi çox sevirəm. А какой твой любимый цвет? Дима. Дима, bəs sənin sevimli rəngin hansıdır? Mой любимый цвет белый. Mənim sevimli rəngim ağdır. Я живу в России и очень люблю снег. Mən Rusiyada yaşayıram və qarı çox sevirəm. Сейчас в России зима. İndi Rusiyada qışdır. На улице все белое и красивое. Küçədə hər şey ağdır və gözəldir. Диалог номер 3. Üçüncü dialoq. Таня, что ты рисуешь? Таня, sən nə çəkirsən? Я рисую наш дом. Mən bizim evimizi çəkirəm. Ваш дом оранжевый? Sizin eviniz narıncıdır. Нет, наш дом серый. Xeyr, bizim evimiz bozdur. Но оранжевый мой любимый цвет. Amma narıncı mənim sevimli rəngimdir. Поэтому я рисую оранжевый дом. Bunun üçün də mən narıncı ev çəkirəm. А это моя кошка. Bu isə mənim pişiyimdir. А почему она зеленая? Bəs o niyə yaşıldır? Потому что у меня есть новый зеленый карандаш. Çünki mənim yeni yaşıl qələmim var. Красивый, правда? Gözəldir, düzdür? Диалог 4. Dördüncü dialoq. Ваня, у тебя есть черная ручка? Ваня, sənin qara qələmin var? Нет, у меня есть только синяя и фиолетовая ручка. Xeyr, mənim ancaq göy və bənövşəyi qələmim var. Но у меня есть черный карандаш. Amma mənim qara qələmim var. Хочешь черный карандаш? Qara qələm istəyirsən? Да, спасибо. Bəli, sağ ol. А что ты рисуешь? Bəs sən nə çəkirsən? Я рисую завод. Mən zavod çəkirəm. Там работает мой папа. Mənim atam orada işləyir. Диалог 5. Beşinci dialoq. Сергей, у вас есть семья? Сергей, sizin ailəniz var? У меня есть родители, братья и сестры. Mənim valideynlərim, qardaşlarım və bacılarım var. Ваши родители живут в Москве. Sizin valideynləriniz Moskvada yaşayırlar. Нет, у них есть дом в деревне. Xeyr, onların kənddə evləri var. Они говорят, что Москва это слишком большой город. Onlar deyirlər ki, Moskva çox böyük şəhərdir.
Optimist i pessimist. Tekst mətn deməkdir. Optimist nikbin, pessimist bədbin insan. У меня есть друг. Mənim dostum var. Его зовут Дмитрий. Onu Dmitri çağırırlar. Он живет в Москве. O Moskvada yaşayır. Dmitri optimist. Dmitri nikbin insandır. У него есть большой и хороший дом. Onun böyük və yaxşı evi var. У него есть жена и дети. Onun həyat yoldaşı və uşaqları var. Его дети очень умные. Onun uşaqları çox ağıllıdırlar. Они хорошо учатся. Onlar yaxşı oxuyurlar. Его жена Татьяна преподаватель. Onun həyat yoldaşı Tatyana müəllimədir. У нее есть хорошие и интересные студенты. Onun yaxşı və maraqlı tələbələri var. А Дмитрий работает на заводе. Дмитрий isə zavodda işləyir. У него есть отличная работа. Onun əla işi var. На работе у него есть друзья. İşdə onun dostları var. Дмитрий и Татьяна любят работать и любят отдыхать. Dmitri və Tatyana işləməyi və istirahət etməyi sevirlər. У них есть хобби. Театр и кино. Onların hobbiləri var. Teatr və kino. Они говорят, что в Москве есть хорошие театры и кинотеатры. Onlar deyirlər ki, Moskvada yaxşı teatrlar və kinoteatrlar var. У них интересная жизнь. Onların həyatı maraqlıdır. İkinci abzas. А это мой друг Андрей. Bu isə mənim dostum Andreydir. Он тоже живет в Москве. O da Moskvada yaşayır. Он пессимист. O bədbin insandır. У него есть маленький и некрасивый дом. Onun balaca və gözəl olmayan evi var. У него тоже есть жена и дети. Onun da yoldaşı və uşaqları var. Но его дети учатся плохо. Amma onun uşaqları pis oxuyurlar. Его жена юрист. Onun həyat yoldaşı hüquqşünasdır. Она говорит, что это очень скучная работа. O deyir ki, bu çox darıxdırıcı işdir. У нее плохой характер, onun pis xəssiyyəti var. Андрей работает в банке. Андрей bankda işləyir. Андрей говорит, что у него очень трудная работа. Андрей deyir ki, onun işi çox çətindir. Потому что все его коллеги глупые. Çünki onun bütün həmkarları axmaqdılar. У них тоже есть хобби. Смотреть телевизор. Onların da hobbiləri var. Televizor izləmək. Они говорят, что в Москве есть театры и кинотеатры. Onlar deyirlər ki, Moskvada teatrlar və kinoteatrlar var. Но они слишком дорогие. Amma onlar çox bahadılar. Поэтому они смотрят новости по телевизору. И говорят, что в мире все плохо. Bunun üçün də onlar evdə televizor izləyir. Bunun üçün də onlar televizorda xəbərlərə baxırlar və deyirlər ki, dünyada hər şey pisdir. У них скучная жизнь. Onların həyatları darıxdırıcıdır. Так, keçdik. Vопросы к тексту. Mətnə aid suallar. Ответьте на вопрос по содержанию текста. Mətnə əsasən suallara cavab verin. Birinci sual. Где живет Дмитрий? Dmitri harada yaşayır? Cavabı özü yazıb. Он живет в Москве. O Moskvada yaşayır. İkinci sual. У него есть жена и дети. Onun həyat yoldaşı və uşaqları var. Где работает его жена? Üçüncü sual. Onun həyat yoldaşı harada işləyir? Dördüncü. У них есть хобби. Какое? Onların hobbisi var. Hansıdır? Beşinci. Где работает Андрей? Андрей harada işləyir? Altıncı. Почему его работа трудная? Nə səbəbdən onun işi çətindir? Yeddinci. Какое у них хобби? Onların hansı hobbiləri var? Və sonuncu 8-ci. Почему у них скучная жизнь? Onların həyatları niyə darıxdırıcıdır? Bu mətnlərin hamısına cavab verəcəyik. Mətnin suallarına cavab verəcəyik. Mütləq ki, mətnə əsasən olacaq cavablar.